Salam Əhməd kanal izləyicilərimiz. Masazır qəsəbəsi Qəsrəntəqə yaşayış kompleksinin yeni mənzilimiz satışa çıxıb. Mənzil 16 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Bu mənzilimiz qanuni 3 otaqdır. Kirayəşən belə bir geniş dəhliz. Belə bir saxta zalımız var. 2 sanitar qovşağı mövcuddur. İstənilən halda birini dağıdıb xoldu genişləndirə bilərsiniz. İkisi kifayət qədər ölçüdədir. Bura mənzilimizin mətbəxidir. Xatırladım ki, binamızda qaz 2 lifti var. Qəsr MTK qazlı binadır. Mənzil dəyərindən aşağı qiymətə satılır. Yataq otağı. İstədiyiniz halda pirdekalar da mövcuddur. Və uşaq otağı. Mənzil gün çıxana baxır. Hörmətli kanal izləyicilərimiz, abunə olmağı unutmayın.